İmişli'de iki nəfərin ölümü ve bir nəfərin xəsarət alması ile nəticələnən yol qəzası olub. Report haber verir ki, hadisə Cəfərli kəndində qeydə alınıb. Belə ki, motosikletli mini avtomobilinin toqquşması nəticəsində 3 nəfər ağır xəsarətlər alıb. Yaralılardan biri İmişli rayon sakini 87-ci il təvəllüdlü Şiraslanov Zamin Bəlloğlu ve şəxsiyyəti hələlik məlum olmayan daha bir nəfər isə xəstəxanaya aparılarkən yolda keçirilib. Digər rayon sakini 2007-ci il təvəllüdlü Musayev Elbay Xasayoğlu Şirvan Mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.